Bu havan alu deyil der vaka bir cür Bəli. səmmidir ya zəhərdir də. Bəli. Və bir sərə cuşandələr çox yaxşıdır. Məsələn, qolqov zabun cuşandəsi. Bəli, Məxsusən vaxtı güzəbən. ki əlamətləri və şəkli məsələn öskürmə, bədən Öskürmə. ağrı və gəlir qolqov Bəli, zabanı göy məsələn bir qaşıq bir livandan bir zərə çox qaynar su bir 5 dəqiqə 10 dəqiqə az Azca Çox şöyle qaynaması. inen böyle zayıf şöyle inen gaynada ve safliyak bunun cünde neçe defa içer. Bu alamatlar maksusan beden ağrımağı, bu öskürmeği, şiddetle öskürmeği kabağın tutur. Bəli, Ve güzel bak. sammiler de xo bedenle aparır işi. Duyuyorum. Alaba bar on bu düşende kol kavzabından sonra süt çox yaxşıdır. Bəli. Deyərlər padzəhr deyə istilahən deyərlər ya Bəli. tibb sünnəti İranidə deyərlər təryaqdır. Yəni padzəhr sumundur. Bəli. Və Zəhərlər bəli, süt qarşısını. içmək çox yaxşıdır tövsiyə edirik. Əlbəttə səylüz içinə bar töhmüyüz. Bəli. Sütü özünə. İsti süt, çün havada soğuqdur. Səylüz isti, İsti soğuq süt. soğuq içmiyoruz. İsti süt içmək bu zəhərləri, bu aludeklər bədəndən Bədənlər apar eşiyə. atır, bəli. Və cinə də on cirdəçan da bir halat padzəhri var Bəli. bəli cüz bir padzəhr nəqşi var və cüz yemək də çox yaxşıdır tövsiyə Bəli, edirik qoşulur. və bunlar yaxşıdır məxsusən Çox gözəl. Kollan giyahi çaylar çon bədənin elə bir Bitkisel tənzim eləyir də əgər məsələn çaylar. hər nə aludəli gəlib Çiklər bədəndən varsa. bunları bədəndən aparır Bir de işi. mantıq üzərində düşünəndə içəcək bu isti içəcəklər faydalı Bəli. şeylər olduğu zaman Elə bir yuğur böbreklerin daha aparır çox da. işləməsindən Bəli. de demək ki o zəhərləri tullaya bilir.